Hər vaxtınıza xeyir olsun dostlar. Yenə nəsin salamlayıram. Mən Elvin. Bu gün sizə riyazət hesabının 2019 1-ci hissədən e, dördbucaqlar, çoxbucaqlar mövzusunda trapesiya mövzusunu izahını verəcəm. E, buradan bir salamımı çatdırmaq istəyirəm. Həmin şəxsin adı Yusifdir. Salamımı çatdıram burdan. E, İndi isə başlayaq. E, çoxbucaqlar, dördbucaqlar mövzusunda trapesiya mövzusunun izahını əsrək də var. Gəldim, gəldim. Aha, dostlar, belə trapesiya və ondan təq. <laughs> özüm, yəni lap başdan başlamıram, amma özüm bilirəm də, yəni sizə e, necə e, videolar göndərdiyimi. İndi sizə başlayıram, dostlar. Bir dəqiqə. <laughs> i̇şte, Aha abi təcili yaxın. Hazır istəyirəm trapeziya başlayaq. Amma əvvəl e, romb mövzusuna bir misal işləyək 67-ni. Sonra başlayarıq trapeziyaya. Olarmı? Başlayaq 67-ni yazaq. Aha. Hazırq 67. Dəqiqə bələkləri düzəldim. Aha. 67. Sonra 67-də nədir? Tərəfi 12 sm olan və iti bucağı 60 dərəcə olan rombun b kör bucaq təpəsindən B çörbə saç təpəsindən BM BM və BN bu düz xərlə çəkilmişdir. Rombun kiçik dairənin alınının BMN üçbucağı daxilində qalan hissəsini tapaq. Aha. BMN üçbucağı rombun nə qalıb da, dostlar, BN BM üçbucağının daxilində qalan hissəsidir. B saçı buranı işarə edək K hərfi ilə. Tutaq ki BK. Amma qandə onun diaqonalın üçbucağın xaricində olan hissəsidir. Yəni rombun diaqonalının BMN üçbucağının xaricinə qalan hissəsidir. Nəsə dostlar, başlayaq xəttinə. Əvvəlcə də şəkil şey, çəkək, dostlar. Mən istəyirsiniz, yəni çəkim şəklini. Bir də dostlar. Nə ehtiyac yox çəkmək. Məndə şəkilin üzərində əizəyəyim, vaxt çox getməsin. Deyək ki, dostlar, iti uzağı 60 dərəcə olan rombun tərəfə üçün yazırıq 12. Bütün hər hansı 12-də ya dostlar, A B, yəni burdan bura çəkəm 12, -di. sonra rom diye bu tərəf, sonra BC, C -si. D hər hansı, sonra AD. Yəni AD yəni ki bura, sonra baxın bura, bura, sonra bura, bütün hər hansı, dostlar hər hansı. Bunların hamısı bir-bir Bun 12, -di. 12, 12, 12, 12. Aha. Sonra dostlar, deyir it bıçağı 60 dərəcə. Dostlar, bura baxın, diqqətlə fikir verin. Bu kör bucaqdır. Yəni b kör bucaq özü də qeyd eləyirik b kör bucaq təpəsindən. İt bıçağı deyirsən, dostlar, ya bunu götürməliyik, ya səni götürməliyik, ya da A bucağı götürməliyik. Götürək bucağı 60 dərəcə. Dostlar, fikir verin, bura düz bucaqdır. Hündürlüşdür. Bura düz bucaqdırsa, deməli qayda var ki, üç bucağın daxili bucaqların cəmi 180 dərəcə olmalıdır mə bu 30 dərəcə, bura 60 dərəcə. Deməli dostlar 180 - 90 və 60-ın cəmi 150-dir. 180-dən 150 dərəcəni çıxanda bu 30 dərəcə olur. Yəni bu üçbucağın daxili bucaqlarının cəminə görə bura təbii ki 30 dərəcə olur. 30 dərəcə oldu ondan sonra dostlar. Hı. Aha, və bizdə belə bir qayda var ki, ə, əvvəlcə deyik, dostlar burada 12-dir. Bir dənə qayda var ki, bəli, 30 dərəcəli düzbucaqlı üçbucaqda düzbucaqlı olduğunu bilirsiniz bucaqsaqda 30 dərəcəli bucağın qarşısında duran bu və düzbucaqlıb zətnə bu tərəf və bu tərəf katet adlanır bu iki tərəf. Yəni düzbucağı əmələ gətirən iki dənə tərəf bu tərəflər katet və bu düzbucağın qarşısında duran tərəf yəni AB tərəfi isə hipotenuz adlanır. Və qaydamız deyim. 30 dərəcəli bucağın qarşısında duran katet hipotenuzun yarısına bərabərdir. Yəni 30 dərəcəsinin qarşısında duranlar dostlar 30 dərəcəyə nəzər alır. Yəni 30 dərəcəsinə duran olmasıdır budur da dostlar. Bu 12-nin yarısı neçəyə bərabərdir? Deməli bura 6-ya bərabərdir. Aha. Və 60 dərəcə ilə bucağın qarşısında duran katet cisə 30 dərəcəli bucağın qarşısında duran katetin kök altı 3-ünə bərabərdir. Yəni 30 dərəcə bucağından 6 durub, bizə dedik ki, 60 dərəcəli bucağın qarşısında duran katet cisə. Hə, dostlar, bəli. Deməli burada demişdik ki, ee 30 dərəcə bucağa qarşı duran katet hipotenuzun yarısına bərabərdir və 60 dərəcə bucağın qarşısında duran katet də 30 dərəcəli bucağa qarşı duran katetin kök altı üç mislinə bərabərdir. Yəni 60 dərəcəli bucağın qarşısında duran katet 30 dərəcəli bucağa qarşı duran katetin kök altda 3-ə mislinə bərabərdir. Yəni bu 60 dərəcəli bucağa qarşı duran katet 6 kök altı üç deməkdir. 6 kök altı 3. Burax 6 kök altı 3-ü bərabər olur da, yəni hündürlüklər bərabərdir deyə. Buradakı köçdədirsə, bu da hündürlük alt köçdə üstü bərabərdir. Bu hündürlüklər bərabərdir. Deyə, deməli, belədirsə ki, bu bərabər yanalıqdır. Yəni BMN bərabər yanalıqdır. Bərabər yanalıqdır. Ər e, diagonaldır, dostlar. Rombdan təmblən funksiyasından daşdır. Yəni bu təmbləndir və bərabər yanalıqda da e barabəri olması sədadən da tam bulan median hündürlük üstə düşür. Yəni bunun hündürlük təmperansın hündürlükdə hesablanmırlar, mediandır. Aha dostlar, bu hündürlükdür. Hündürlüksə deməli və dostlar, burada bir dənə bir şey nəzərinizə çətinim. Dəyər ki, diagonal təmbeləndir. Təmbeləndirsə bura ilə dostlar 60 dərəcədirsə, 60 dərəcədirsə ümumiyyətlə tərəpcuqaqlarda bir tərəfə bitişi bucaqların cəmi 60 da, 100, 180 dərəcə olur. Yəni bura 60 dərəcədirsə, bu bucaqda bu bucaq bütün bu B bucaqın hamısı 120 dərəcə olmalıdır. Nəyə görə? Dedik ki, dörd bucaqlarda bir tərəfə bitişik bucaqların cəmi 180 dərəcədir. Yəni bu bucaq 60 dərəcədirsə, bu bucaq da 120 dərəcə olmalıdır hamısı. Çünki dörd bucaqlarda bir tərəfə bitişik bucaqların cəmi 180-dir. Bəs bu 60 bura 60-dır, bura da 120-dir. 120-dirsə, diaqonalda təməllər oyun olunur. Deməli bu hissə, dostlar, baxın diqqətlə baxın. B-nin bu tərəfi. Baxın, hərən qaraladır amma məntiq burdan. Deməli, dostlar, burdan, bəli, burdan bura kimi 60 dərəcədir. Burdan bura kimi 60-dır. Bur 30-sa, deməli bura da 30-dur. Aha, bur 30-sa, bu da bir təmbeləri oynayır axı. Bura da 30-dur. Bur 30-sa, bura da 60 olmalıdı axı. Deməli bura da 30-dur. Deməli 30, 30, 30, 30, 4, 30-dur və bura dostlar de qalə fikirlərin düzbüz alışdır. Alı alı. 30 dərəcə buzun qarşısında duran katet hipotenuzun yarısına bərabərdir. 6 kök altı üçün yarısı 3 kök altı 3-dür. Bura 2 kök altı, bura da 2 kök altı 3-dür. Yəni 30 dərəcə bucaqı göstərən katet 3 kök altı 3-dür. Və burada 90 30, burada 60-dır deyə dostlar, baxın bura 60 dərəcədir. 60 dərəcə bucaqı göstərən katet, yəni BK paralel xətlərimiz. BK bu 30 dərəcəli katetə qat qarşı duran e O susdarı də, bu sağan qarşıtran katetin kök altı üç ilə bərabərdir. Yəni 3 kök altı 3-dür. 30 dərəcəli qarşıtran katet. Və bu 3 kök altı üçündə bir daha kök altı üç ilə bərabərdir. Burada üstündə yazmadım ki, şey yer olmadığını görüb BK, BK nə eşədilmiş. Aha, yəni 3 kök altı 3 vur 3. Bu da bərabərdir. 3 kök altı 3 üç, vur 3-də bir kökün altında yazmaq olar. Çünki tərəzələr eynidir. İkisi də ikinci dərəcəlidəndir. 3 üç vur 3-də kök altı 3 üç, vur 3-də 9 verir. Yəni 3 kök altı 9. Kişi altında 9-da 3 çıxır. Onlar da bir-birinə vurulur. 3 x 3 o demək 9. Yəni biz burada bərabər işarəsi deyə dostlar bərabərdir. BK bərabərdir. BK təqta 9. Bizə nə istəyirdi? Rombun kiçik tənəmin B-nin bucağının daxilində üçbucağı daxil olan qalan hissəsi. Qalan hissəsi BK ilə işarələnmişdir və BK təqta 9. Deməli cavabımız 9. Dostlar bu biraz uzun misal oldu. İstəmirəm bunu biraz trapesiya etmətim. Bu misalı ayrı bir misal kimi yayımlayacağam. Hmm izanı bayaq bir video olacaq trapesiyanda yəni naradomin də arasında bir yarım saat fərqlə youtube atacam inşallah hələlik dostlar sağlam qalın özünüzə yaxşı baxın trapesiyanda bir yarım saat sonra padlaşacaq yəni